Salam aziz izləyicilər, mən ağabəyli İsa Məddin. Bu gün sizə fizika 7-ci sinifdən enerjinin saxlanma qanununa aid dərs izah edəcəm. Diqqətli olun ki, bu dərsə yaxşı qavraya biləsiniz və suallara da düzgün cavab verə biləsiniz. Kitabın elektron versiyasını siz də e-derslik.ed.az saytından daxil olub izləyə bilərsiniz. Yəni əgər kitabınız yoxdursa, həmin o saytda onlayn formada siz də kitabı oxuya bilərsiniz. Hər videoda olduğu kimi bu videomuzda da şəhidlərimizi yad edəcəyik. Bu gün adını çəkəcəyimiz şəhidimiz Abasov Ayaz Nizami oğlu və Abasov Davud Yalçın oğludur. Allahdan rəhmətli şəhidlərimizə, hər gün şəhidlərimizi xatırlayırıq, onları unutmuruq və onların bizim üçün etdiklərini həmişə xatirəmizdə saxlayırıq. Şəhid ailələrinə, övladlarına onlara diqqət və qayğı göstərməliyik. Keçək indi isə dərsimizə. Aha, görə enerji saxlama qanunu nədir? Ümumiyyətlə burada biz nə öyrənəcəyik? Əvvəlcə dərsə keçməzdən əvvəl deyim ki, Telegram qrupumuza siz də qoşula bilərsiniz. Telegram qrupumuzun adı Fizika dərsləri, Fizika dərsləri mötərizədə A.İsamatdan yazaraq Telegramda da paylaşılan hər gün sualları siz də görə bilərsiniz. Vaxt olduqca suallar paylaşılır. Və ya da Instagram səhifəmiz LMTV Yəni Altdan Xətt Elm TV, Altdan Xətt. Bu Instagram səhifəmizə də daxil olub sualları oradan da işləyə bilərsiniz. Yox, əgər ödənişli onlayn dərslərə qoşulmaq istəyirsinizsə 055 527 25 99. Bu nömrə ilə də əlaqə saxlaya bilərsiniz. Mənim nömrəmdir. O, ödənişli şəkildə də onlayn dərslərə 7-ci sinif fizika dərslərinə qoşula bilərsiniz. Onlayn də onlar əyani şəkildə olan nömrə ilə əlaqə saxlayıb uyğun vaxtlara görə bilərsiz. Vaxt olduqca da sizə dərsləri çəkirəm. Bilirəm çoxlu yazılı sıraylarda ki, dərslər niyə gecikir? Həqiqətən vaxt cəhətdən problem olduğuna görə hamısını çəkib yerləşdirə bilmirəm. Deməli, enerjinin saxlanma qanunu nədir? Ümumiyyətlə bu nədir enerji? Biz əvvəlcə potensial və kinetik enerjini öyrənmişdik. İndi isə bu enerjinin saxlanması qanununu öyrənəcəyik. Görək bunu bizə necə izah ediblər. Deyirlər ki, hərəkətli olan cisim eyni zamanda həm potensial, həm də kinetik enerjiyə malik ola bilər. Bu halda onun malik olduğu enerji tam mexaniki enerji adlanır. Tam mexaniki enerji cismin potensial və kinetik enerjilərinin cəminə bərabərdir. Bu cümlə nə deməkdir? Yəni bütün bu cisimlərin bir tam enerjisi var. Buna bir Y hərfi deyəcəyi enerji Y hərfi ilə işarələnir. Bəzən bunun aşağı səsinə T hərfi də görə bilərsiz. Yəni Y tam tam enerji mənasında. Ümumiyyətlə tam enerji bərabər olur cismin potensial enerjisi E potensial + E kinetikə. Bu iki enerjinin cəminə. İndi bu potensial və kinetik enerjini biz ayrı-ayrılıqda öyrənmişdik. İndisə ikisinin birlikdə, paralel sürətdə öyrənəcəyik. Görək indi bizə bu təcrübələrdə necə izah olunur. Baxaq bunun digər səhifədəki zəhnə. Aha, baxaq burada biz nəyi bilməliyik? Ümumiyyətlə biz ayrı-ayrılıqda həm potensial enerjini, həm də kinetik enerjinin keçmişini bilirik ki, E potensial bərabər nəyə? EMJH. Məndə burada başqa yer yoxdur deyə məcbur vərəqin üzərində yazmalı oluram. Bu təbiq elektron versiyadır yə tuymanı basmaqla görürsüz silmək olur. Siz təbii ki, kitabları yaza bilməlisiniz, çünki o kitablar sizdən sonra növbəti illərdə şagidlərimizə lazım olacaq. Deməli, E potensial nədir? E potensial bərabər MJH, yəni cismin potensial enerjisidir budur. Bəs kinetik nə idi? E kinetik yadımıza salaq. Bəli, düzdürsüz. Bəziləriniz görürəm artıq deyə bilər bu düsturları. MV kvadratı bölünsün 2-dir. İndi bizim bu cismimizdə, məsələn, tutaq ki, bir dənə topdur. Bax bu topu siz atırsız göyə, bu qalxır göyə, sonra düşür yerə. Normaldır. Burada nə proses baş verir? Top yerdən hərəkətə başladığı anda bunun sürəti böyük olur. Yəni elə bir ki, hansısa bir topu əlinizlə tutub göyə atırsınız. Göyə atan anda, əlinizdən çıxan anda bu ən sürətli an olur axı. Həmin anda bunun sürəti olduğuna görə baxın Vs olduğuna görə Bu aşağıda, yəni top hərəkətə başladığı halda bunun kinetik enerjisi maksimum olur. Yəni ən böyük qiymətini alır. Çünki sürəti var axı. Sürət də varsa kinetik enerji var. Və bu hələ təzə yerdən tərlpəndiyinə görə bunun potensial enerjisi 0 olur. Çünki hündürlüyü yoxdur bunun yerdə də hələ. Yerdən təki təpi ilə vurub qaldırsız bunu göyə. O Təpiy dəyməmişdən əvvəl bunun potensial enerjisi 0-dır, çünki yerdə hündürlük 0-dır. Təpiy ki, dəyildi, artıq o kinetik enerjisi maksimum oldu, sürətləndir. Nə baş verir? Getdikcə bu göyə qalxır. Göyə qalxdıqca bunun sürəti azalır, yəni e kinetik azalmağa başlayır, çünki sürətlə kinetik enerji asılıdır. Və göyə qalxdıqca hündürlüyü artdığına görə bunun potensial enerjisi artmağa başlayır. Deməli, kinetik enerji öz növbəsində özünü potensial enerjiə çevirir. Baxın, başladığı anda kinetik, yəni o sürət top yerdən qalxdığı anda kinetik enerji ən böyükdür, çox böyükdür. Potensial enerji isə həmin anda sıfır idi, yox dərəcəsində idi. E potensial. O ki hərəkətə başladı, getdikcə kinetik azalır, kinetik azalır, potensial isə artır. Gəlir bu nöqtədə, yəni top ki bir anlıq göydə dayanıb sonra təzə dan aşağı düşəcəyə. O dayandığı nöqtədə artıq potensial enerji maksimum olur çünki hündürlük ən böyük burada olaraq ah, bundan o tərəfə gedə bilmir. Və orada bir anlıq bu dayandığına görə ani biz onu çox cüzi görə bilərik. O anda kinetik enerji sıfır olur. Yəni niyədir ki aşağıda kinetik enerji maksimum idi, potensial sıfır idi. Yuxarıda onun tərsi olur. Potensial maksimum olur, böyük olur, kinetik sıfır olur. Və beləliklə burdan sonra aşağı düşəndə yenə kinetik artmağa, potensial azalmağa və yerə dəyəndə kinetik enerji maksimum olur. İndi biz burada nə başa düşdük? Bu nə demək idi? Bu o demək idi ki, məsələn, bunu belə başa salım sizə. Tutarıq ki, kinetik enerji yerdə 100düsə, məsələn, potensial enerji yerdə 0 olur. Getdikcə qalxır, qalxır, qalxır. Ən təpə nöqtəyə çatanda kinetik enerji 0 olur. Potensial enerji 100 olur. Yəni uzun sözün qısası bunlar bir-birinə o qiyməti ötürürlər. Amma bunların ümumi cəmi, bax bu görürsüz, burada da 100 dücəm, burada da 100. Yəni bunların ümumi cəmi dəyişmir. Niyə dəyişmir? Çünki bunların ümumi cəmi tam enerjini verir bizə. Baxın, E bayaq yazmışdı axı, E-yə bərabərdir E potensial + E kinetikə. Yəni potensial enerjinin kinetik enerjinin cəmi bizə nəyi verir? Tam enerjini verir. Yəni enerjinin saxlanma qanunu budur ki, düzdür, yuxarı qalxdıca potensial artır, kinetik azalır, amma bunların cəmi heç vaxt dəyişmir. Yəni ümumi enerji, tam enerji saxlanılır, heç vaxt dəyişmir. Bax, biz bu prosesə enerjinin saxlanma qanunu deyəcəyik. Yəni enerji görürsüz, dəyişmir, saxlanılır. İndi yəni, biz də bilirik ki, E bərabərdir. Deməli E bərabərdir E potensial üstəgəlinəsin E kinetik. Potensialın düsturunu biliridə, nədir? mgh üstəgəlinəsin kinetikin düsturu mv kvadratı bölünsün 2. Bitdi. Deməli tam enerji düsturu E mc h təkanının mv kvadratı bölünsün 2. Və bu zamanda nə olur? Bizim cavabımız tam enerjiyə bərabər olur. Sonra biz bildik ki, deməli, enerjilər bir-birinə əvəzdir. Kinetik enerji potensial enerjiyə, potensial enerji isə kinetik enerjiyə çevrilə bilər. Baxın, növbəti səhifədə deyir ki, top yer səthi ilə elastiki qarşılığı təsirdə olduqda, yəni elastikli qarşıt ərisi nədir? Topu göyə qaldırdınız, yerə gəlir, təzədən göyə qalxmağa çalışır. Yəni elastiki budur dəyir, qalxır, elastiklik qüvvəsi. Və e, biz əgər sürtünmə qüvvəsini nəzərə almasaq, yəni topun yerə dəyəndə yavaşlamağını nəzərə almasaq, topun tam mexaniki enerjisi dəyişməz qalır. Yəni içərisindəki o enerji, potensial və kinetik enerji, E potensial və E kinetik cəmi heç vaxt dəyişmir. Sürtünmə olmadıqda hərəkətdə olan cismin tam mexaniki enerjisi dəyişmir, o bir növdən digər növbə çevrilir. Yəni görürsüz, tam mexaniki enerji 100-dürsə 100 yüz qalır. Sadəcə Bəzi yerlərdə potensialı çox olur, bəzi yerlərdə kinetiki çox olur, amma bunların cəmi tam mexaniki enerji olduğuna görə fərqi yoxdur. Yəni o heç vaxt dəyişmir, sadəcə bir enerji növündən digərinə çevrilir. Bax bu proses tam mexaniki enerjinin saxlanma qanunu adlandırılır. İndi isə baxlıq araşdırmaya. Deməli, kütləsi 200 qram olan alma yer səthindən 16 metr hündürlükdəki eyvandan şaquli aşağı düşür. Deməli bu hələ yuxarıdan təzə aşağı düşürsə, yəni bu e, göydədsə, oradan aşağı düşürsə, bunun hələ hazırda potensial enerjisi var. Kinetik enerjisi yoxdur, düzdürmü? Yəni E potensial = m j h ilə hesablasaq, m 200 qramdır. Bunu kiloqrama çevirsək 0.2 vurulsun h'ımız e, deməli 16 metrdir. Vurdum 16 vurulsun j'imiz də bilirik ki 10 götürülür. Bərabər 0.12-ni 16-ya bir də 10-a vuranda Əbu 10-dan 0-dakını vuran da 2 eləyir, 2-nin 16-ya vurduğu 32 eləyir. 32 J. Deməli bunun, bunun o yuxarı hissədə E tam enerjisi bərabərdir E potensialına, çünki göydə olanda demişdi axı, hündürlük varsa, yəni maksimum potensial enerji ən böyük qiymətini alanda kinetik enerji sıfır olur. Həmin anda bunun, deməli potensial enerjisi 32-dir. Bucaq yerə yaxınlaşır, yaxınlaşa gəlir yer səthindən 1 metr hündürliyə E potensialı nə olur? E potensialı olur MJH, yəni M sıfırdan 2-dir, J-imiz 10-dur, H isə 1 metr olur. Gəlir olur 1. Bunları da bir-birinə vuranda nə inir? Deməli, eləyir 2. Burada potensial enerjisi 2 olur. Biz də bilirik ki, E tam nəyə bərabərdir? E tam bərabərdir E kinetik üstəgəlsin E potensiyala. Bu da bərabərdir. Normalda bunun tam enerjisi 32 olmalıdı. Bəyəq hesablanmışdı, görürsüz, 32. 32-dən hal-hazırda ikisi, ikisi potensial enerjidədir, bax bu ikisi. Nə qədər qalır kinetik enerji? 30 colda kinetik enerjinin payına düşür ki, cəmi 32 olmalıdı axı bunlar. Başa düşürsüz, enerjini saxlama qanununa görə maksimum yuxarıda nəçə etsə, aşağıda da həmin qiymət almalıdır. Deməli, tam enerji. Ona görə 32-dən həmin o ikini çıxırıq, 30 kinetik enerjində, 2 də potensial enerjinin olur. Və suallara cavab versək, Yer sətnə h=1 metr hündürlükdə almanın potensial enerjisi nəyə bərabərdir? Potensial enerjisi 2-yə, həmin hündürlükdə almanın kinetik enerjisinəyə bərabərdir. Maksimum ən yuxarıda 0-dır, 1 metrlikdə isə 30 olur. Çünki enerjinin saxlanma qanununa görə bu şəkildə olmalıdır. Almanın tam enerjisi nəyə bərabərdir? 32 J-a bərabərdir. Nə öyrəndiyinizə baxaq. Cismin kinetik və potensial enerjilərinin cəmi nə adlanır? Tam mexaniki enerji adlanır. Sürtünmə olmadıqda hərəkətdə olan cismin tam mexaniki nə olur? E, deməli, tam mexaniki enerji sabit qalır. O bir növdən digər növbə çevrilir. Bu enerjinin saxlanma qanunu adlanır. Öyrəndiklərinizi yoxlayın. Kütləsi 100 qram olan cisim 6 metr hündürlükdə 10 m/s sürətlə hərəkət edir. Cismin tam mexaniki enerjisini təyin edin. Həmin olduğu yerdə Bunun əvvəlcə E kinetikini hesablayacaqsınız. Düsturunu yazıram, sadəcə m V kvadratı bölünsün 2-dir. Burada m verilib sizə 100, V verilib sizə nə? 10. Bittidə də buları hesablayacaqsınız. Məncə çətin bir şey yoxdur. M-i də təbii ki, kiloqrama çevirəcəksiniz. Sonra E potensial da bərabərdir m g h. m verilib sizə 100, h verilib sizə 6 metr, g də verilir 10. Yəni g-yə sərbəst düşmə tərsini 10 götürə bilərsiniz. 9.8 də götürə bilərsiniz, fərqi yoxdur. Şərhdə verilmişsə, rahat olsun deyə on da yaza bilərsiniz. Sonra gəldik ikinci suala. Tam mexaniki enerjinin saxlanma qanunundan hansı nəticəyə gəlmək olar? Biz bildik ki, tam mexaniki enerji bizə başa saldı ki, enerji heç vaxt itmir, bir haldan o bir növdən digər növə çevrilir. Bu da oldu bizim bugünkü dərsimiz. Elə, bu gün növbəti əziz izləyicilər, videoları bəyənməyi və kanala abunə olmağı unutmayın. Kanalımızda görürsüz ki, sizin üçün burada bütün yəni fizika dərsləri 7-ci sinif və ya 8-ci sinifində izahları var. Riyaziyyatdan, mantiqdən vəsairo izahlarımız var. Daxil olub kanalımızda o, o videoları izləyə bilərsiniz. Kanala dəstək olmaq üçün videoları bəyənməyi və kanala abunə olmağı unutmayın. Sağ olun, növbəti video dərslərdə görüşərik.